eləsin. Özünün yaşayışında hiss eləsin. Böyük işlər görülür. O işləri görəm adamlar elə bil əks tərəfdən də bunun əksinə nəsə qurulur. Məsələn, qiymətlər fantastik şəkildə qalxır. Elə bil orada 10 manat artıran kimi 2 gün qabaqsa deyirlər o iş bazlara sıradə qiymətə qaldırır. Gəl sanki hələ bir 2 gün ondan sonra bağaşda gəlir pensiyanı bir e, olmağa e, atır. Pensiya cibinə gəlməyib, peysə cəmaatı. Amma artıq piştaqlıda dərhal onu düzəldirlər mağazalarda. Hə, Sıradan çıxarırlar mağazadan. Yaxşı, buna bir nəzarət eləmək lazımdır. Keçmişdə xalq nəzarət komitəsi var idi. Hər Hı. şey nəzarət edilirdi və düzgün məlumat. Bu düzgün məlumatları yaxşı lap milyardlarla pulumuz var ayırdıq. Ha bu gələt çat var axı bu sadə vətəndaşa. Sadə vətandaş gərək onu görsün. O söz yemib sözlə adam yata bilmir axı, doymur axı. Onun o balasına çörək lazımdır. Onun o belədək e, bu gün o dövlətə bağlılığını, dövlətin canından artıq sevdiyini, balasını aparıb məsələn şəhid verən insanların hamısı gərək sevinsin axı. Axı bunların şəhid verən adamları yoxdur. Axı hansının birinin balası, qardaşı oğlu, bacı oğlu, dayı oğlu gəlib şəhid olub, yoxdur. Ona görə də bu büdcə gözəldir sür rəqəmlər gözəldir. Hər şey axı gərək bu real həyatda da gözəl olsun. Ağar bu gün 8.000 manatdısan deyəndə mən tez-tez buna deyirəm bəziləri indi yəni dəyəcək, sabah sadəcə belə axşam atdan yapışıb. Qardaşım, bu gün yediyin ət, süd, kartoşka, çörək bundan başqa ev yoxdur. Bir kostyum on dəfə aparıb ximseyskə verib yuyub geyinmək olar. Sarıqada axşam yeyirsən, qurudarsan, ütülük yenərsən. Amma bu gün çörək yeməmiş yatanmazsan axı. Yəni bunu o qərarı çıxara elən insanlar yerində olsun. O büdcəni həyata keçirən adamlar yerində olsun. Ola bilər büdcə lap belə biraz da bundan aşağı ola bilər, amma o aşağıyı uyğun da gələ biz bütün o belə də bazarı tənzimləyə bilərik. Bazar yoxsa o bazarı biz tənzimləmirik. Nəyin qovalar çıxıbdı? Gətirdiklər məlləri keyfiyyətsiz mallar gəlir Azərbaycanə. Ondan sonra istədikləri qiyməti, istədiyi vaxtları artırırlar azadlar. Elə belə Yəni onlar üçün hər şey olar, amma vətən üçün, canını qoyun üçün heç bir şey olmaz. Deyir, amma soruşanda da bəlkə o maraqlı bir belə arqumentdən çıxış eləyirlər. Deyirlər ki, siz görmürsüz, Azərbaycan xalqı çox gözəl yaşayır. Bakıda maşın alından tərpənmək mümkün deyil. Əsas arqumentləri budur ki, gündən-gündən cəmaət maşını alır. Sanki bu cəmaət borcla, xərclə, kreditlə maşın alırsa, bu cəmaətin firavanlığı deməkdir. Bayram günlərində də otellərdə yer tapmaq mümkün deyil. Bunlar hansı faizi nəzərə tutup bütün bunu Azərbaycan xalqına şamil eləyirlər? Mənim üçün anlaşılmazdır. Siz anlayırsınızmı? Gətir, düz yəndə. Siz sizin səhv bir dənə yaxşı təhlil verdiniz. Necə faiz bilmirəm. Bayram qabağı, restoranlar. Bax 10 milyondur. Millətimizin əksəriyyəti rayonları hamısı boş qalıb. Hamısı gəlib başı yə bir dənə dana donasını satıb gəlib burada bir dənə köklə maşın alıb axşam atana taksi vaqtı idi. Bəlkə bir kirayə evdə qalır. Bir kirayə evdə qalır. Hı. İndi məsələn bu qanunsuz evlərin e, sökülməsi məsələ hı. hər mısının altından rayonlardan gələnlər çıxır üzüdə. Biz üz vətəndaşlarımız. Hı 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 hı. Yaxşı. Bu özünün donasını qoyunu satıb gəlib burada bir maşın alıb bununla müqayisə eləmək olar mı? Görün neçə faiz kreditdədir. Neçə faiz kreditdədir. Neçə 100 min insan bu gün kənd rayonlarından gəlib Bakıda alverişlə məşğuldur. Qırını qızını lombarda qoyub yaşayan adamlar var. Bizimkilər deyirlər ki, soruşanda deyirlər ki, hamı yaxşı yaşayır, otellərdə yer tapmaq üçün. Otellər nə qədərdi ki, Hafiz bəy, neçə biz 10 milyonluq oteldə nə qədər adam qalardı? Bunu hamımıza Adım, şamil eləyin. Otel yaxşı yer idi biz də qalıqdı. Oteldə qalanlar ayrı adamlardı. Onlar ayrı məqsədlə gəlirlər ora. Mənim o dilinə gətirən dostlarımız, qardaşlarımız biz o mü Azərbaycanı götürməliyik görək vəziyyətimiz millət otellə otellə gedən elə həməşə gedib gəlir Bunlar ayrı bir qrupdadır. O da 1%, 2% olanlardır. İndi siz bilməyin ya bizim başımıza hər dəfə qalxırsınız ki, Fransızlar otelə gedir. Fransızlar maşınlar odura durur. Hamısı köhnə maşınlardır elə ki, yol gələndə baxsaq qırlıq biri qalır. Gəlib Alman edir, nə qədər köhnə Mercedes var. Tullanqılar yığır gətirir. Üçüncü al cama maşın alır da gedəndə biz bu dəqiqəti qatdığımız. Biz bunu başımıza qalxmanın nə əhmiyəti var bu millətin başına? Axı bizim böyük imkanlarımız var axı. Bizim Azərbaycanın yerinin altı, yerinin üstü hamısı sərvətdir. O 290, 22 bizdədir. Məsələn bu gün Qubada e, sahibcar almasını satamır. Alılar gətirirlər 1 manat 80 qəpiyə qoyurlar. Bu gün bizim şəhər təşkilatının, rayon təşkilatının sədrlərindən mən şəhər sərgiləndə bir çəki məlumat olacağını birdən siz sual verəsiz. Yəni e, əslində qalmış xırəyin əlində qalmış xurmanlandı. Xurmanı get mağazaya gör necədir? Alma gör necədir? Yəni bizsə nə tərdir? Cərək bunlarla işləyən qüvvələr olsun. Biz bunun hamısını birinci şəxsinin Şunu şəxs özünü ata bilmər ya xə. Onların şairi şeydi, onların şiiri Amrikasına, Avropasına gedəndə bu işlərə cavab verməli idi. Yəni bunu eləyə bilmiriksə biz kimdən nə isə gözləməliyik. Ona görə də düşünürəm ki, o dəyən adamlar ki, hamısı əladır. Gedin baxın görək maşınlar çoxdur. Gəlin onda gedək başqa rayonlara görək hansı rayonlarda. Südə də bir saat dursaq bir maşın yaradmadan keçir. Keçmir. Gəlin o biz küsə rayonlara da baxaq. Mən bir dəfə bu yoxlarda sözünüzü kəsməyim amma Qubada çəkilişə getmişdim. Yolun ortasında çəkiliş eləmədim və qorxurdum ki, çəkiliş edən vaxt maşın gələr buralarda ortada yaxşı görüntü götürmək istədim. Yarım saat çəkiliş elədim, bir maşın keçmədi hətfiz. O, o, yəni sırf rayon rayon idi, kənd idi, kənddə adam yox idi. Çünki adam soruşdum da insanlarda ki, bu insanlarda ki, günün gündə ortacağı işlədilərmi? Deyir adam yoxdu. Böyük əksəriyyətı isə yedə Rusiyadadır, Qubad camadı əslında bizneslə məşğuldur, alverinə məşğuldur. Qalan yerdə qalancaq qalan yaşlılardır bəy, bir də qocalar, qocalar da, bir də uşaqlardır. Yəni də belə onlardakı çox barda bacada olmurlar. Biz isə deyirlər ki, bəs biz asfaltı çəkirik bu yol pullu eləyir. Bilmirəm o yoldan kim necə istifadə eləyəcə. Yox da bir başqa söhbətdir. Yəni pul sərf olunur çox şeyə, amma ortada nəticə yoxdur. Ən pis budur, ən pis də budur əslində. Bən, mən dediyim, dediyimiz odur da, əsas odur ki, biz bütün regionlara, bölgələrə cüzi verməliyik. Rayonların da iş yerlərinin artırılmasına fikir verməli, yaratmalı. Onun üçün də yer, kadrlər lazımdır bilən kadrlar, yoxsa pomidor, xiyarı, yəni kiminsə panikdə işləməyə olar, 1 hektarı, 5 hektarı düzəltməyə olar. Amma bu ölkədə bu sahəyə cavab deyən mütəxəssislər olmalıdır, onu bilən adamlar olmalıdır ki, o çətçini, o çətdə məcbur belə dəyə də maraqlandırsın, o, o çətçi çətdə qalsın. O xozdə qaldı, çeşmədə kolxoz sağolur. Qoz, savur, -qoz var idi. Nətar olur, həmin torpaqlardır də. İndi yalan, məsələn, götürürlər rayonların birində yazırlar ki, Ne rayon baş baytar həkimi gətirir deyir ki 1000 dənə itə vaksinə vurmuşam. O rayonda 1000 dənə it yoxdur. 50 qəptdən sirirlər. Bax sizin real faktı bunu ən e, yüksək səviyyəyə gətiratıbdı. <laughs> Bax siz inandırın vicdan haqqı deyirəm. Gətirir görə deyir ki e, məsəl Hüseyn Qulunun 1000 e, dənə heyvanını aparıb e, iynə vurmuşam. Komissiya gedir, yoxlama gedir. Gedir yoxlayırlar ki Hüseyn Quldan soruşurlar deyir mənim heç bir dənə keçim də yoxdur bax bu dağıdırlar yalan informasiyalar, yalan məlumatlar bizim öyümüzü yıxıbdı. <laughs> Dəyirsən də oğursan pis adam. Ay qardaşlarım, bir nəfərə görə biz niyə bu millətdən özümüzü narazı salmalıyıq? Məsəl üçün də ə, biz pisiksə, mən pisəmsə vurğuldururlar. Və o yoxdur deyincə anaç çəkicənə. Yəni biz nə biz bu sevdiyimizdən, bu vətəni sevdiyimizdən bunları deyirik. Biz <laughs> də demərik də, biz də yaltaxlanarıq. Dəyər yəxi bu da yaxşıdır, o da yaxşıdır. Hər şey əladır. Əla, əla işlərimiz də çoxdur bizim. Yəni bu qədər böyük qələbənin qarşısında 30 illik gözümüz Qaraqabğda qalmışdı. Almışıq indi niyə buna kölgə e, salılıq? Niyə yasabatıb bizim içimizdəkilər? Niyə bu xalqı uruq, o uruqda necə dəyllər, uruqlandıra bilmirlər? Ha hə, nə olubdu? Yaxşı, Laçın da bir dənə mağazalaşmaq bəyəm çətindimi? Niyə o cəmaatı incidirsiz? Ona baxan obsıray ona gedər mi? Getməyəcək. Biz dəm onu deyirik də. Adba deyir ki, bu adamlar orada bu işləri görür. İndi o adamın nə böyük xidməti var? İndi bu pulu nə qaraşdır? Yaxşı. O indi satır orada 170 minə ev var, forum təmir. Ha bu heç olmasa bu birinci onun gördüyü işlərə heç olmasa bir qiymət verin. Əziyyət çəkir, zulm çəkir, özü maşını sürür, palçığa girir. İndi <laughs> xanım onun siz o rayonlara gedəndə ayağını palç. Hansı nazirin ayağı palçığa batıbdı? Yox. Heç olmasa buna dəyər verin.